Dostlar, hər vaxtınız xeyir olsun. Bugün sizə Kristal 2 yaşayış kompleksində yeni bir mənzil çəkib təqdim edəcəm. Sona qədər izləyin. Tam ətraflı məlumat video daxilində qeyd olunacaq. Dəyərli izləyicilərimiz, ilk öncə həyətdən başlamışdım çəkməyə. Evimiz 51 kvadratdır. 3 otaqdır. 80% əşyalar qalır. Yerləşmə yeri qeyd etdiyim kimi Xırdalan şəhəri. Surət qatarının yanı, Kristal 2 yaşayış kompleksi, Prospekt yolunun kənarı. Bir sözlə, Xırdalanın tam mərkəzində yerləşir. Burada yerləşir uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı. Mebellər qalır uşaq otağında olan. Qonaq otağından çıxacaq elektron kavadanlığı, piyanino, stol, kondisioner. Girişdə prixoji mebel var, o qalır. Və böyüklər üçün nəzərdə tutulmuş yataq otağındakı mebellər çıxır. Qazı su işığı daimidir, sənədi kupçadır. Mərtəbə orta mərtəbədir, 8-ci mərtəbə. 2 lifti var, işləyiş vəziyyətdədir. Binalar yeni tikili binadır. Və əmlakçının telefon nömrəsi olacaq. Qiymət barədə, mənzil barədə nə sualınız olsa əmlakçı ilə əlaqə saxlayın. Gəlin, baxın. Sağ olun.